Dəşmək ailəvi istirahət mərkəzi il boyu qonaqlarına yüksək xidmət göstərir. 3 mərtəbə 5 katedən ibarət olan mərkəz 90 nəfərlik qonaq qəbul etmək üzrədədir. Mərkəzdə 2 restoran, bağlı hovuz, sauna, 2 böyük göl, qayıqla gəzinti, bilyard və digər əyləncələr mövcuddur. Bir nəfərin bir günlük otel xidməti 30-40 manat təşkil edir. Yay mövsümü üçün kampaniya başladı. 10 nəfərdən az olmamaq şərti ilə bir nəfərin həftənin ilk 4 günündə 4 günlük otel və restoran xidməti cəmi 100 manat təşkil edir. Xidmətə 3 yemək və bütün əyləncələrdən istifadə daxildir.